Mənbəyi Ermənistanda olan Oxçu çaydan Azərbaycan ərazisində Zəngilan rayonunda götürülən nümunələrdən bəlli olub ki, çayda ətraf mühit üçün zərərli maddələr çoxdur. Buna görə də flora və fauna məhv olur. İnsanlar üçün də təhlükə var. Deməli, Ermənistan tək bölgə üçün yox, eyni zamanda dünyada ekoloji problem yaradan ölkə sayılır. Doğrudan da ətraf mühit problemi, iqlim dəyişikliyi və s. Bu problemlər bir nömrəli deyək ki, təhlükəsizlik problemi münaqişələrdir və onunla bərabər olaraq ətraf mühit iqlim problemidir. Ən yüksək səviyyədə müzakirə olunur. Ona görə Azərbaycan onun tam hüququ var, əlində sübutları da var. Bu məsələni qaldırmaq, bu məsələ ilə bağlı müraciət etmək, şikayət etmək. Burada bir sıra Azərbaycanın qanunvericiliyi çərçivəsində təbii ki, qanunda müvafiq qanunlar var. Bu qanunların pozulmasından söhbət gedir. Hətta bizim ərazidən kənarda olan və yaxud da o mənbəyi olan Ermənistanda hal-hazırda oradan irəli gələn ziyanla bağlı beynəlxalq hüquq müstəvidə müvafiq maddələr var. Onunla bağlı mən qeyd etmək istərdim ki, deməli, beynəlxalq konvensiya var. Onun adı gedir beynəlxalq göl və sərhədyanı çayların istifadə olunması ilə bağlı konvensiya var. Azərbaycan onun üzvidir. Düzdür, Ermənistan onun üzvü deyil. Ətraf mühitə baxsaq konsepsiyası. Bir ölkədə baş verən hadisə, fəlakət digər ölkələrə də ziyan gətirir. Burada söhbət Ermənistandan, hətta İrandan söhbət gedir və bununla bağlı hətta Gəndirim Ekoloji Nazirliyi beynəlxalq səviyyədə müraciətlər edib, o cümlədən İran tərəfinə də. Oxçuçayı çirkləndirən Alman şirkəti olan Corinmet Holding'dir. Həmin şirkətin çalışdırdığı müəssisə isə Zəngəzur Mis Malibden zavodudur. Amma Almanya'nın Azərbaycandakı səfiri cənab Wolfgang deyib ki, həmin bu Alman şirkəti 2009-cu ildən Ermənistan ərazisindən gedib. Almanya'nın səfirinin şərhi ki, bu artıq Almanya'nın şirkəti deyil, sahib dəyişib və s. Bu tutarlı cavab deyil. Ona görə ki, müəyyən bir müddət ərzində Almanya şirkəti buna sahib olub. Bu, təbii ki, onun indi satıb ki, məsələ çıxıb gedib, məsuliyyətdən azad etmir. Hər bir fiziki və yaxud da hüquqi şəxs müəyyən müddət nəyəsə sahib olub və ondan sonra çıxıb gedib, onu satıb, nə eləyibsə, amma məsuliyyət orada o müddət ərzindəki, indi 10 ildir sahib olub, 15 il sahib olub, buna təbii ki, bu şirkət, Almanya şirkəti məsuliyyət daşıyır. Alman səfirinin digər fikri isə Ermənistanın Almanya ərazisindən kənarda olmasıdır. Yəni, Alman şirkəti bizim federal ərazimizdə deyil və biz ona görə də həmin şirkəti bu oxçu çayı çirkləndirməsinə görə mühakimə edə bilmərik. Bunu da trendi görürük ki, Almanya'nın hətta ərazisində fəaliyyət göstərməyən şirkətlər, bu bir neçə il bundan əvvəl məsəl üçün Mercedes şirkətini məsuliyyətə cəlb eləyib. Niyə Mercedes şirkəti hansısa bir digər ölkədə rüşvət verib? Yəni, Almanya'nın ərazisi deyil. Amma hərəkət, qeyri-qanuni hərəkət Almanya'nın dışarında belə, xaricində baş verib. Təbii ki, Mercedes-i, yəni o şirkətləri də məsuliyyətə cəlb eləyiblər, müəyyən bir kampaniya aparılıb. Ona görə təbii ki, hətta Almaniyanın ərazisində baş verməsə, müəyyən bir qanunvericilik var, beynəlxalq qanunvericilik var. Oxçucan çikləndirilməsi həm də Azərbaycanın qayıdış planına əngəl olur. Məcburi köçkünlər öz yurdlarına qayıtmalıdırlar. Lakin oradan axan çaylardan biri insan sağlamlığı və təbiət üçün təhlükəlidir. Vəziyyət böhran həddindədir. Burada mina problemi var ilk növbədə, amma indi artıq ikinci bir problem ortaya çıxır. Ətraf mühitin zəhərlənməsi, çayların zəhərlənməsi, ondan insanlar istifadə edə bilməyəcəklər və s. Yəni, burada humanitar problemi də var. 10 noyabr bəyanata əsasən, yəni 3 ölkələr yəni, öhdəlik götürüblər və burada söhbət Ermənistan da öhdəlik götürüb ki, qaçqınlar qayıtmalıdır, yəni məcbur köçkünlər bütün qayıtmalıdır öz yerlərinə. Və bu bizim hüququmuzdur və Ermənistan hökumətinin öhdəliyidir. Deməli, o qaçqınlar və məcbur köçkünlərlə bağlı. Belə bir deməli, əngəl
süni şəkildə yarananda. İndi ermənilər düz deyirlər ki, müəyyən dərəcədə bunu nəzarət eləmirlər. Amma artıq gəndirəm. Ermənilər özləri vaxtilə cinayət açıblar. Deməli, hərəkət etməlidirlər. O kombinatının fəaliyyətini bağlatdırmalıdırlar, son qoymalıdırlar. Və imkan yaratmalıdır ki, Azərbaycan, yəni bunun digər bir humanitar belə deyək, problemi var, tərəfi var. Yəni belə bir şərait yaratmalıdırlar ki, bizim çaylarımıza, bizim ərazilərimizə deməli zərər dəyməsin və bizim məcbur köçkünlər qayıtsınlar öz yerlərinə. Oxçu çayın çikləndirilməsi ilə bağlı məsələ gündəmdədir. Ermənistan necə ki, əvvəllər mina məsələsində tərəddüdlər edirdi. Lakin Azərbaycan apardığı müvafiq işlər nəticəsində mina xəritələrini təqdim etdi. Bax, bu Oxçu çay məsələsi də belə. Təzyiq o vaxta qədər olunacaq ki, Ermənistan Azərbaycan ərazisini çikləndirmədən əl çəksin. O cümlədən bir vaxtlar Ermənistan ərazisində olan Alman şirkəti də bu çikləndirməyə görə məsuliyyətə cəlb olunsun.